görsən, aşağısı çaydaşıdır, yuxarısı kərpicdən tikilib. Fikir verirsiniz. Gəlin burdan indi bir dənə şeyə baxın. Sən kərpiçlərə də bax, qırmızı kərpiçlərə. Hə, kərpiçlər. İndiki kərpiçlər kimi dör ha. Hə, fərqlidir bir eş. Fərqlidir, həm də möhkəmdir. Head no faced. Düşmən oradan gəlir axı. Arxaları dağdır, arxadan gələ bilmir. Sağı solu çaydır, düşmən buradan gəlir. Bu qalanı elə yerə tikiblər ki, hündürdən uzaq Ağdaşa qədər görsənir buradan ki, düşmən gəlir, gəlmir, görürsən. Bunlar kim illər burada?